hər bir normal cinsi yetşəkənlik yaşına çatmış bir kişi həyatında bir dəfə də olsun hər halda ki, cinsi disfunksiyadan və ya sərtləşmə problemindən əziyyət çəkir və ya bu problemlərlə rastlaşır və belə halda da həmin problemi aradan qaldırmağa çalışır. Onun üçün həmin insanın müraciət edəcəyi yer ya həkim olur, ya da tanıdığı əczaçı müəssisəsi və ya aptek olur. Və bunun nəticəsində insan həkimə getmədən bəzən Aptekdən özü bildiyi və ya tanıdığı və ya hansısa yaxının, dostunun məsləhət gördüyü hər hansı bir dərmanı alır, istifadə eləyir və o dərman müəyyən mənada ona zərər verir və ya kömək eləyir. Əziz dostlar, bugünkü mövzumuz dincsiz zəiflik üçün istifadə olunan dərmanların verə biləcəyi zərərdir. Bilərsiz ki, əgər sizdə sərtləşmə problemi varsa və ya orqazm problemi varsa, məsələn, erkən boşalma və ya gec boşalma problemi varsa və ya cinsi həvəs aşağıdırsa, bunların hər biri ayrı-ayrılıqda bir diaqnozdur. Yəni sizin zəifliyinizi bir problem kimi müalicə edirik, erkən boşalma və ya gec boşalmanı ayrı problem kimi müalicə edirik, həmçinin libidonun aşağı düşməsini ayrı problem kimi müalicə edirik. Ona görə də Hər, hər hansı bir dərman bütün bu problemlərin məsələsini kökündən həll edə bilməz. Bu bir. İkinci məsələ odur ki, bu tip dərmanları istifadə edərkən siz müxtəlif zərərlər və orqanlarda geri dönməz proseslər də yarana bilər. Ümumiyyətlə cinsiz zəifliyi üçün olan dərmanlar ən çox da bu tərkibdə olan dərmanlar sildinafil sitrat adlı maddə adlı maddə var, həmin o dərmanların tərkibində. Bu sildinafil sitrat ilk dəfə 92-ci ildə ürək-damar xəstəliklərinin xəstəliklərinin müalicəsi üçün istifadə olunub və nəticədə məlum olub ki, həmin dərmanların ürək-damar sisteminə o qədər də effektivli təsiri yoxdur, amma jinsi sistemdə aşırı miqdarda qan depolama funksiyası var və bu da jinsi orqanlarda sərtləşməyə gətirib çıxardır. Və nəticədə sildenafil sitrat adlı preparat və dərman jinsi zəiflik və sərtləşmə probleminin müalicəsində istifadə olunur. Amma Bunu istifadə edərkən bilməlisiniz ki, bu tip dərmanların xüsusi bir neçə əks göstərişləri var. Məsələn, qan azlığı və anemiya, şiş xəstəlikləri, leukoz, mieloma, həmçinin cinsi orqanda əyilmə, məsələn, penisin əyilməsi və ya penisin sərtləşən toxumasında ağlıq qişasında olan fibroz indurativ düyün və bundan başqa ürək-damar xəstəlikləri Və həmçinin siz əgər ürək-damar xəstəliklərindən əziyyət çəkirsizsə və bunu bilirsizsə və ya bilmirsinizsə, bu tip dərmanlar sizə hətta ölümcül təsir göstərə bilər. Əziz dostlar, bilərsiz ki, sildinapil sitrat adlı və ya cinsiz diafli gücləndirmək üçün olan müxtəlif adlarda olan dərmanların tərkibində olan maddələr sizin ürək-damar sisteminizə, digər orqanlarınızda problem verməklə yanaşı həmçinin göz gözün torluq işasının, yəni görməyə cavab verən hüceyrələrin zədələnməsinə və orada geri dönməz proseslərin əmələ gəlməsinə gətirib çıxarda bilər. Ona görə də sizdəki problem olduqda həmin problemi öz həkiminizlə məsləhətləşib, həmin həkiminizin köməyi ilə problemi kökündən həll etmək lazımdır. Məsələn, əgər cinsiz yeyə bilmədə gəlibsə, cinsiz yeyə biliyi, yəni sərtləşmə problemini və ya e libido aşağı düşməsi və ya orqazm problemlərinin pozulmanın, orqazm pozulmalarının, tez boşalmanın, ciz boşalmanın müalicəsinin e, müalicə edərkən onun səbəbini aradan qaldı, səbəbini aradan qaldırmaq lazımdır ki, normal müalicə effekti alınsın. Hər hansı bir dərman sizi müalicə etməyəcək və sizə hətta qalıcı fəsaddar və qalıcı zərərlər belə verə bilər. Ona görə də Bilmədiyiniz dərmanları alarkən son dərəcə ehtiyatlı olmağınız məsləhətdir. Məsələn, əgər sizdə damarlarda, qan dövranında, qanda, qanın yaranmasında problemlər varsa, o dərmanlar sizdə geri dönməz proseslər yarada bilər.